Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov dövlətimizin başçısına kompleksdə yaradılan şərait barədə məlumat verdi. Bulağın ətrafında olan istirahət mərkəzi və restoran Şuşa şəhəri dövlət qoruğu tərəfindən milli üslubda olmaqla təmir olunub. Ərazidə abadlıq işləri aparılıb. İstirahət mərkəzində 4 qonaq evi, 1 restoran yerləşir. Vətən müharibəsindən sonra İsa bulağı Şuşa şəhər Dövlət Qoruğu İdarəsi tərəfindən tam bərpa edilib. Bulağın özü mərmərdən hazırlanıb. İsa bulağı sözü isə milli ornamentlə yazılıb və bulağın su təminatı tam bərpa olunub. Qeyd edək ki, Şuşa şəhərindən 4 kilometr aralıda, dəniz səviyyəsindən təqribən 1300 metr hündürlükdə meşəlik ərazidə yerləşən İsa bulağı Azərbaycanın, o cümlədən Qarabağın ən məşhur istirahət yerlərindən biri hesab olunur. Bulaq Azərbaycan təbiətinin nadir incilərindən sayılır. Əsrdə Şuşalı əkinçi tərəfindən tapılan Şuşa bulağı sonrakı dövrlərdə Şuşanın rəmzlərindən birinə çevrilir. İşğal dövründə isə ermənilər onu özününkiləşdirmişdi və İsaq bulağı adlandırırdı buranı. Tarixi ədalətin bərqərar olmasından sonra isə ərazi tamamilə yenidən qurulub.